Bugün Milli Cəbhə Partiyasının rəhbər heyəti 20 yanvar şəhidi ailələri ilə Şəhidlər Xiyabanını ziyarət ediblər. Milli Cəbhə Partiyasının sədri deputat Razin Rullayev, partiyanın rəhbər heyəti, şəhid Zahid Nuriyevin anası Validə Nuriyeva, şəhid Ruslan Allahverdiyevin bacısı Sevda İsmayılova, şəhid İlkin Cavanşirovun qızları Sevda Cavanşirova, Sona Cavanşirova, şəhid Nizami Hüseynovun həyat yoldaşı Göyçə Allahverdiyeva, şəhid Cavad İsmayılovun həyat yoldaşı Həcər İsmayılova, şəhid İlham Allahverdiyevin qardaşı Elxan Allahverdiyev, şəhid Telman Bağırovun həyat yoldaşı Təranə Bağırova, şəhid Əli Yusif Kocamanovun qızı Maral Zamanova, şəhid Rövşən Rüstəmovun həyat yoldaşı Ziyafət Rüstəmova, şəhid Rahib Hüseynovun qızı Maria Vəlixanova, şəhid Əli Həsənovun həyat yoldaşı Mahirə Həsənova ilə birlikdə Azərbaycanın ərazi bütövlüyü və azadlığı uğrunda canlarından keçən 20 yanvar şəhidlərinin məzarlarını ziyarət edib, xatirələrini böyük ehtiramla yad ediblər. Şəhidlərin məzarları önünə gül dəstələri qoyulub, ruhlarına dualar oxunub. Daha sonra çıxış edən Milli Cəbhə Partiyasının sədri Razin Rullayev bildirib ki, yeni Azərbaycanın qurulmasında, suverenliyimizin əldə edilməsində, bugün xalq arasında vətənpərvərlik hissinin yüksək olmasında, 44 günlük vətən savaşında xalqımızın bir yumruq kimi birləşərək zəfər çalmasında 20 yanvar şəhidləri müstəsna rol oynayıb. Məhz onlara görə bura milyonlarla insan axışıb və vətənpərvərlik ruhunda böyüyüb. Bizim bütün məktəblərin uşaqları, universitetin tələbələri gəlib bu şəhidliyi görüb, 20 yanvar şəhidlərinin qəhrəmanlığından güc alıb, qüvvət alıb, vətənpərvərliyini, iradəsini möhkəmlədib və o uşaqlar, o zabitlər, o ordumuzun qəhrəmanları, igid əsgər və zabitlərimiz 44 günlük müharibə ərzində Qarabağı da azad etdi. Biz hesab edirdik ki, görəsən bizim vətəndaşlarımız, insanlarımız vətənpərvərdimi, doğrudan mı onları vətənpərvər yetişdirə bilirik mi? Bu əminliyimiz yox idi. Amma əmin olduq ki, onlar doğrudan da vətənpərvər böyüyüb. Həm də 20 yanvar şəhidlərinin sayəsində onlar vətənpərvərlik ruhunda böyüyüb və Qarabağı görməyən uşaqlar, övladlar gedib Qarabağı azad etdilər. Mən də bütün sizlərin hamınıza, bütün şəhid ailələrinə başsağlığı verirəm və hamınıza sağ ol deyirəm. Ziyarət iştirakçıları sonda əbədi məşəl abidəsi önündə xatirə fotosu çəkdiriblər.